Lənkəran rayonunun Təngivan kəndi yer üzündən silinməkdədir. Kəndin ortasından keçən Lənkəran çay çayının yatağı Lənkəran icra başçısı Talih Qaraşovun birbaşı olaraq himayə etdiyi Profqa MMC tərəfindən intensiv şəkildə qazılaraq daşınmaqdadır. Təxminən 10 il əvvəl fəaliyyətə başlayan daş çınqıl kərxanası artıq kənd sakinlərinin əkin yerlərdə də keçib. Kənd bələdiyyəsinin sədri icra nümayəndəliyindən tutmuş bütün yerli orqanlar tərəfindən himayə olunan şirkətin birbaşa tanınmış rəssam Rəşad Ələkbərov və Talih Qaraşova bağlı olduğu bildirilir. Sakinlərin iddiasına görə qanunlara tüpürən adı çəkilən MMC o qədər yüksək yerlərdən himayə olunur ki, onların yazdığı məktublar belə ünvanlarına çatmır. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bu alça ağacın günahı nədir? Bu da gedəcək. Bu da məhsul gətirib, biri özü üçün darıq, işi özü üçün istifadə edir. Bu ağacdan nə qədər gedir? Dar gətirən ağaclar. Bizim fəxva bağlarımızı buradan şalan gedir. Kəndə neçə nəfərin burada şalangı gedir, su çəkiblər evlərinə. Onlar da gedəcək, bizim şalanlarımız da gedəcək. Hamısı bunlar gedəcək. Qaza-qaza gəlir. Qaza-qaza gəlir, qaza-qaza gəlir. Bu yolu da gəlir. Hara getməliyik, nə etməliyik? Bu kənd satılıbsa qoy bilə biz də köçüb gedir. Buradan da qışda. Yağış tökən kimi burada axdır, balaca çaydır. O çay gəlir bura, buradan da bizim bağlarımızı basacaq. Kənd satılır kənd. Kənd satılır kənd isə deyib işimizi biləydi. Bizə bir məmur desin ki, kənd satılır, kötüz gediz buradan.